Hər vaxtınız xeyir olsun, əziz Kanal 13 izləyiciləri. Kanal 13 efirində Açıq Söz proqramının axşam buraxılışında xoş gördük sizləri. Milli bayramımız, Novruzumuz, adını nə qoyuruqsa qoyaq, yeni gün, yayır gönkont, nə olursa olsun, yurdumuza bahar gəlib, yurdumuza yaz gəlib. Bu münasibətlə bütün izləyicilərimizi təbrik edirik. Mübarək olsun, ruzi bərəkət gətirsin evlərimizə. Biz də təbii ki, Kanal 13 olaraq millətimizə ən doğru xəbərləri, ən dolğun xəbərləri vermək missiyamızı hər zaman davam etdiririk. Hətta bayram axşamı olsa da yenə də sizin qarşınızdayıq, öz missiyamızı davam etdiririk. Əziz izləyicilər, bugün ötən həftənin ən mühüm olayları, xüsusilə istər beynəlxalq hüquqla, beynəlxalq münasibətlərlə, istərsə də ölkə daxilində hüquqla bağlı olan məsələləri müzakirə edəcəyik. Çox dəyərli qonağımız var. Beynəlxalq hüquq üzrə doktor, yəni hüquq doktoru biz ona deyirik. Dəyərli Fərhad Mehdiyev hal-hazırda bizim efirimizdədir. Fərhad bəy, hər vaxtınız xeyir olsun, bayramınız mübarək olsun. Hər vaxtınız xeyir. Sizin də və izləyicilərimizin bayramını buradan təbrik edək. Çox təşəkkürlər Fərhad bəy. Birbaşa mövzuya keçək. Mən istəyərdim ki, bir ötən həftənin bir hüquqi dəyərləndirməsini aparaq. Beynəlxalq miqyasda təbii ki, siyasətdə çox gərginlik müşahidə edildi. Yəni, əslində beynəlxalq münasibətlər və beynəlxalq hüquq aspektindən baxanda Bidenin Putinə, belə deyək, qatil deyilməsini təsdiq etməsi beynəlxalq münasibətlərdə gərginlik əlamətidir. Ümumiyyətlə, bunun bir hüquqi baxımdan bir tərifi varmı? Yəni, beynəlxalq hüquqda bu kimi məsələləri analogiyası var mı? Və yaxud da siz necə dəyərləndirirsiniz? Bu məsələ sırf siyasi ritorikadır, ya bunun hüquqi tərəfi də var? Bu, hər halda sırf siyasi ritorikadır. Çünki beynəlxalq hüquqda bir dövlətdə bir başqa dövlətin daxili işlərinə qarışmaq qadağası var. Bu şəkildə isə sözlü, siz bunu tənqid deyin, siz buna təhqir deyin, yəni daxili işlərə qarışma kimi qiymətləndirilməyənə qədər hər halda beynəlxalq hüquq tərəfindən onun bir qiymətləndirilməsi yoxdur. Yəni, bu əslində demək olmaz ki, beynəlxalq hüquqa uyğundur. Amma beynəlxalq hüquqda fərqli anlayışlar var. Beynəlxalq hüquqa uyğun olmaq başqa bir şeydir. Beynəlxalq hüquqla tənzimlənməmək başqa bir şeydir. Bu cür hərəkətlərin tənzimlənmədiyini düşünürəm, ümumiyyətlə, beynəlxalq hüquqda. Yəni, bu siyasi bir hərəkət olaraq bunu qiymətləndirmək lazımdır. Siz necə düşünürsünüz? Nə kimi bu nəticələr ola bilər bu ritorikanın? Yəni, bu zaten pis olan Rusiya-Amerika münasibətlərinin biraz daha pis mərhələsinə keçməsini göstərir. Amma siz diqqət edəsəniz, nə qədər pis olsa da, yenə iki ölkə arasında yenə əməkdaşlıq qalır. Məsələn, görürsünüz ki, New Start proqramını davam elətdirirlər, bu nüvə silahların məhdudlaşdırılması ilə bağlı. Düzdür, İngiltərə elan edib ki, mən yeni nüvə silahı proqramına başlayıram və Rusiyanı da təcili təhlükə olaraq elan edib. Amma biz bilirik ki, yəni sirr deyil ki, Anglo-Sakson ittifaqı var, yəni Amerika ilə İngiltərə çox vaxt bir yerdə addımlayırlar. Bu, onu göstərir ki, əslində Amerikanın sanksiya siyasətinə də İngiltərə bu şəkildə qoşulur. Amma nəyə demək istəyir? Demək istəyir o da ki, nə qədər də gərgin olsa da Rusiya ilə Amerika arasında müəyyən qədər əməkdaşlıq var və olacaqdır. Yəni, bu heç yox sıfırlanmayacaq, bu heç yox müharibə ritorikasına keçməyəcək. Heç yox keçməyəcək deyəndə, yəni gərginləşəcək. Yəni, biz məsələn Reagan vaxtında bunun ən gərgin vaxtlarını görmüşük, SSRİ Amerika münasibətlərində. O soyuq müharibə sayılırdı da, elə deyilmi? Soyuq müharibə sayılmışdı. Əslində, yeni bir soyuq müharibənin olacağını, yəni o başladığını belə deyirlər. Amma bu səfər Rusiya bundan xeyri geridədir bu səfər. Niyə? Çünki 70-ci illərdə olan soyuq müharibə vaxtında yüksək texnologiyalar məsələsində Rusiya o qədər geri qalmırdı. Bugün geri qaldığı qədər. Bugün amma bu uçurum çox böyüyüb. Və bilirsiniz ki, Amerika yeni sanksiyalar paketini elan edib Rusiyaya qarşı. Bu sanksiyalar hər halda yenə genişləyəcək. Yəni, daha əvvəl bu barədə demişdik ki, genişləyəcək. Avropa İttifaqını tətbiq etdi sanksiyalarla yanaşı, ondan daha da çox olacaq bu sanksiyalar. Yeni sanksiyalar görəcəyimizi düşünürük. Olacaq bunlar, yeni sanksiyalar olacaq. Zaten Biden deməsə ki, Putin bunun bədəlini ödəyəcək deyəndə, hər halda Rusiya bədəlini ödəyəcək demək istəyir. Yoxsa Putin şəxsən, yəni təbii ki, onun üzərinə ailəsi üzvləri, yaxın dostlarına, ətrafına maliyyə sanksiyaları tətbiq olunub, olmağa davam edəcək. Yəni, başqa bir şey Putin şəxsən hədəfə alınmayacaq başqa cür.
Herhalde Mart'ın 17'sinde Rusya öz səfirini, Vaşinqtondakı səfirini geri çağırıb. Herhalde məsləhətləşmə adı ilə geri çağırıb. Məsələnin ciddi xarakter alacağını yəqin siz də inkar etməzsiniz. Bu herhalde bizim üçün, Azərbaycan üçün zaman zaman Rusya ilə bağlı münasibətlərdə Azərbaycan ən azı son 200 ildə müxtəlif zərbələr görüb. Bugün Rusya ilə bağlı dünya siyasətində bu kimi hallar baş verirsə, Azərbaycan hakimiyyəti də öz siyasətinə mənə elə gəlir ki, daha doğru eynəklə baxmağı qarşına məqsəd qoymalıdır. Fərad bəy, ölkə gündəmi ilə bağlı bugün əsas danışacağıq sizdən. Nəyə görə bu məsələnin bir beynəlxalq hüquq aspektindən dəyərləndirməsini sizdən də eşitmək borcumuz idi. Ben bir əlavə vermek istedim Buyurun, sizin buyurun, buyurun. sorunuzu. Bir cevabını. Siz bilirsiniz de Biden, Prezident İlham Əliyev bir mektup yazdı. Bəli, Mektubu bəli. mektubla tanış oldunuz yoxsa yok. Elbette, elbette. Orada əməkdaşlıqdan, təhlükəsizlikdən danışılır. Təhlükəsizlikdən mesela deyir ki, Azərbaycan hükümeti de regional təhlükəsizlik məsələsində əməkdaşlıq eləyəcək ve destekleyecek. O da regional təhlükəsizlik məhz Rusiyaya karşı, Rusiyayla bağlı olan təhlükəsizlik qayğılarına söhbət gedir. Onu qeyd edelim. İran da buraya əlavə edə bilərsiniz bu məsələdə. Daha sonra orada ən axırıncı bənddə hər halda adı çəkilməsə də Xəzər xəttinə dəstək veriləcəyi orada deyilir. Trans-Xəzər layihəsinə dəstək veriləcəyi deyilir. Bu məktubu siz az əvvəl dediniz, Azərbaycan hökuməti öz Rusiya siyasətini tənzimləməlidir. Ümumiyyətlə, Rusiya ilə Amerika arasında bu cür münasibətin korlanması ümumilikdə Azərbaycanın xeyrinədir əslində, xeyrinə. Bu o demək deyil ki, Azərbaycan Rusiyadan münasibəti soyulacaq, soyutmayacaq. Sadəcə bundan daha çox fayda götürəcək. Yəni bu Amerika ilə Rusiya arasındakı münasibətdən gərginləşməsindən. Fərad Bey, mən o məktubda bir məsələni də istəyərdim sizdən onun açıqlamasını eşidək. Yəni orada bir çox maraqlı bir məqam var. O məqamda qeyd olunur ki, Amerika Birləşmiş Ştatları Dağlıq Qarabağ məsələsinin uzun müddətli həllinin həll Ve olunmasına dinç çalışacaq. halinde. Bu bir tərəfdən də həmin məktubda çox diqqət çəkən məqamdır ki, həm Rusiyanın burada olmasını Qarabağ məsələsinin həlli üçün yetərli hesab etmir. Ümumiyyətlə Qarabağ probleminin davamlı olmasına işarə edir. Bir də elə bunun yanaşı şəkildə bir də Rusiyanın üzərinə getməkdir ki, bu, yəni sən bu məsələni həll eləyə bilmədin, mən gələcəm və yaxud da mənim müttəfiqlərim bu məsələni həll eləyəcək. Bu retorika dediyim kimi xarakterize ola bilər mi sizcə? Birisi dikkat eləsin, bu məsələ dikkati çəkmədim də. Çünki bu Amerikanın həmişə dediyi bir şeydir. Yəni biz de Minsk qrupası çərçivəsində Dağlıq Qarabağ məsələsinin sabit və dinc həlli istiqamətində adımlarımızı atmağa davam edəcəyik. Əslində bu təbii ki, deyir ki, mən Minsk qrupasından fəaliyyətimi dayandırmamışam. Ümid edirəm ki, fəaliyyət davam edəcək falan. Bu Amerikanın daha evvel dediyi bir şeydir. O bizə konkret işini verməyəcək, mən açıqca deyim. Ondan bir şey götürəcəyimiz bir şey yoxdur. O mesajdan götüreceğimiz bir şey ama o regional təhlükəsizlik meselesinde. Yani orada yani tabii ki Amerikan prosesi koşmak olar Minsk grupası çerçevesinde. Rusiyanın təsirini azaltmakla bir yerde koşmak olar. Ama ben bunun baş vermeyeceğini düşünüyorum. Baş vermeyeceğini. Yani her bir şey biz müşahede etmeyecek. Etmeyecek. Amerika meselenin halinde bu merhalede koşulmayacak. Yine Rusya burada tek hakem olacaktır hele ki. Aydındır. Yəni bir hüquqşünasdan soruşabileceğimiz əsas məsələlərdən biri də bu ötən həftə imzalanan deməli sərəncamıdır. Mart 18-də Prezident Əliyev məhkum edilmiş bir sıra şəxslərin əfv olması haqqında sərəncam imzaladı. Sərəncama əsasən azadlıqdan məhrum etmə cəzasına məhkum olan 475 nəfər cəzasının çəkilməmiş hissəsindən azad edildi. Bundan başqa azadlıqdan məhrum etmə cəzasına məhkum edilən 98 nəfərin cəzasının çəkilməmiş hissəsi yarıya dək azaldıldı. Ömürlük azadlıqdan məhrum etmə cəzasına məhkum edilən 3 nəfərin cəzası da 25 il müddətə azadlıqdan məhrum etmə cəzası ilə əvəzlənib. Yəqin ki, cəmiyyəti təbii ki, bu məsələ maraqlandırır. Cəmiyyət amma bunun bir siyasi tərəfi də var, o da maraqlandırır. Ümumiyyətlə, bu əfv sərəncamlarının verilməsi mexanizmini necə düşünürsünüz və bu əfv sərəncamını bir hüquqşünas kimi necə dəyərləndirirsiniz? Siz sualınızın əvvəlində mənə hüquqşünas kimi sual soracağınızı dediniz. Onun için mən o siyasi məsələsinə toxunmayacağım. Ama ümumiyyətlə Bəs. hakimiyyət orqanlarının ikisinə
məhkəmə hakimiyyətinə bunu tanımlar, amma həm icra hakimiyyətinə, qanunvericilik hakimiyyətinə cinayət törətmiş şəxslərin vaxtından əvvəl məsuliyyətini sonlandırma kimi səlahiyyət tanınır. Yəni bu şərt deyil ki, azadlıqdan məhrum olmuş şəxsləri buraxılsın. Bu şərti cəza verilmiş şəxslər üzərinə şərti cəza götürülə bilər, misal ki, verimdə və yaxud məsələ məhkumluğu silinə bilər. Yəni bu cür aktlarda bunların hamısı nəzərdə tutulması mümkündür, amma bizi təbii ki, daha çox maraqlandıran azadlıqdan məhrum edilmiş şəxslərin buraxılmasıdır və bəzən də birisi cəzaların azaldılması nəzərdə tutulur. Məsələn, adam 15 il yatacaqdırsa, görürsünüz ki, müəyyən 3-də 1 hissəsi qədər azaldılmasına söhbət gedir. Bilirsiniz, kriminologiya elminin ümumiyyətlə bu əf və amnistiya, mən ikisini birləşdirəcəm, əfi verici hakimiyyəti, amnistiyanı verir, qanunverici hakimiyyəti, baxışı bir mənalı deyil. Bir tərəfdən cəzaların sərtliyini və qorxuduculuğunu saxlanılması üçün sıx-sıx əf və amnistiyalar yaxşı baxılmır, ümumiyyətlə baxılmır. Ki insanlar başa düşdürün ki, cinayət varsa cəzası falan qədərdir, çəkməliyəm cəzasını. Amma bir tərəfdən də ümumi yanaşma budur ki, siz şəxsə islah olunması üçün bu cür vədlər də verməlisiniz. Yəni nə görür? Yəni şəxs adam məhkumdur, cinayət edib məhkum olub. Yəni məhkumiyyətin də məqsədi, yəni cəza tətbiq etmənin məqsədi. Orada cəzalandırmadan daha çox islah etdirməkdir. Adam islah olsun. Bax, bu islah olmadı, siz ona ümid verməlisiniz ki, sən özünü yaxşı aparsan, islah olunduğuna dair müəyyən şeylər göstərsən, biz sənin cəzanı azaldıb və yaxud vaxtından daha tez səni buraxa bilərik. Yəni, bu olmalıdır. Hətta sizə deyim ki, beynəlxalq tribunalın qərarı var ki, ömürlük həbs cəzası verilmiş şəxslərin daha əvvəl buraxılma ümidi olmadan çəkilən cəza, ümumiyyətlə, yəni, qeyri-insani cəza növü sayılıb. Yəni, hər bir məhkum inanmalıdır ki, o özünü yaxşı aparsa, islah edildiğini göstərsə, o vaxtından əvvəl daha tez buraxılacaq. Yəni, bizə də zaten bilirsiniz, yəni, şərti olaraq vaxtından tez buraxılma var. O cinayətlərin kateqoriyasına görə bəzən cəzanın yarısı çəkildikdən sonra, bəzən 3-də 2-si çəkildikdən sonra, bəzən 4-də 3 çəkildikdən sonra şəxs vaxtından əvvəl azadlığa buraxıla bilər. Bu mexanizm də var. Bu, eyni zamanda həm də əf və amnistiyalar bu müddət qısaldıla bilir. Yəni, cəza çəkmə müddəti qısaldıla bilir. Yəni, bu hüquqşünas olaraq sizə verdiyim cavabdır. Yəni, bunlar nə vaxt tətbiq olunacağını bu müstəsnə səlahiyyətlərdir. Həm icra hakimiyyətində, həm qanunverici hakimiyyətində. Yəni, bu bəz elmi ifadə olmaz kefləri istəsə, amma faktiki olur ki, orqan, cür, yəni, hakimiyyət orqanları qərarları verəndə adətən yəni, bunu milli bayramlarda eləyirlər və yaxud kiminsə, məsələn, ad günündə, xüsusi şəxslərin ad günündə eləyə bilərlər. Xüsusi bir hadisə ilə bağlı eləyə bilər. Biz böyük ehtimalla bundan sonra yəni qələbə günündə, 8 noyabr tarixi herhalde qələbə günümüzdür. 8 noyabr tarixində əflər görə biləcəyi bundan sonra və yaxud amnistiya aktları görə biləcəyi ola bilər. İndiki məsələn Novruz bayramı ilə bağlıdır. Belə yəni qeyri-adi xüsusi tarixlərdə bunlar elan olunur. Fərhad bəy, çox haqlı irad bildirdiniz, amma bir məsələdə bir reallıq da var. Siz də parlament deməli üzvlüyünə Milli Məclisə seçkilərdə çox aktiv namizədlərdən biriydiniz. O seçkilərin də mahiyyətini gördünüz. Nəyi demək istəyirəm? Azərbaycanda hüquq uzun illərdə siyasətin girovuna çevrilib. Ona görə biz siyasət və hüququ ayrı-ayrı dəyərləndirə bilmirik. Mütləq hüquqdan danışanda da onun siyasi tərəflərini qeyd etməyə məcburuq və məhkumuq. Həmin mən sizə bir qiymətləndirmə verim. Azərbaycanda müstəqil hüquq norması ümumiyyətlə yoxdur. Yoxdur. O formal olaraq hüquq normasına oxşuyur, formal olaraq. Azərbaycanda idarəçilik norması var. Azərbaycanda olan hüquq norması mahiyyətcə hüquq norması deyil, idarəçilik normalarıdır. Niyəsini sizə izah edim. Hüququn bəzi prinsipləri var. O prinsiplərin başında hüquqi sabitlik prinsipi gəlir. Yəni siz bir norma varsa, onun dəyişməsinə zəruri ehtiyac yaranmadan siz o normaya uyğun şəkildə davranmalısınız. O normada tez-tez dəyişməməlidir. Yəni, hüquqi sabitlik prinsipi şərt edir ki, bir norma qəbul olmanda o bir müəyyən müddət qüvvədə qalmalıdır. Yoxsa siz normanı niyə qəbul edirsiniz ki, müvəqqəti bir norma qəbul edir. Mən norma müvəqqəti deyilsə, bir uzun bir müddət getməlidir. Uzun deyəndə mən bunu təbii 100 il demək istəmirəm, amma ağlabatan bir müddət getməlidir. Bizdə hüquq normalarına həmişə heç də riayət olunmur. Yəni, siyasi məqsədlərə uyğun gəldikdə o norma tətbiq olunur. Siyasi məqsədlərə uyğun gəlməsə, o norma dərhal dəyişdirilir. Belə olmaz. Yəni, hüquq norması qoyulanda onun çıxarılma məqsədləri var. Onun başında gələn məqsəd ictimai yarardır. Hüquq normalara ictimai fayda, ictimai yarar gətirmək məqsədi ilə gətirilir.
siyasi yarar gətirmək məqsədilə gətirilməməlidir. Və bu ictimai fayda konseptləri, mülahizələri çox qısa müddət ərzində dəyişmir. O hüququn üstünlüyü prinsipi buna izah edir. Yəni o deyil, eşitdiniz herhalde, yəni şah qanun deyil, qanun şahdır. Qanun bu ifadə əslində bunu ifadə edir. Yəni hüquq qaydaları siyasi məqsədlərlə yox, ictimai fayda məqsədlərlə gətirilməlidir və konkret şəxslərin zərərinə ola bilər. Onların subyektiv ziyanlarına səbəb ola bilər. Amma norma gətiriləndə ictimai fayda mülahizələri əsasdır. Həmin o norma dəyişilməməlidir. Hər bir halda tətbiq edilməlidir. Biz bunu bir çox halda tətbiq edilmədiyin görürük. Məsələ, adi seçki məcəlləmiz var. Amma onun çox köbut şəkildə pozulduğunu görürük. Bunu MSK pozur. Yəni, bu çox geniş məhkəmələr bunu pozur. Məsələ, namizədlər şikayet proseduru veriləndə. Və dediğim kimi bu idarəçilik norması mahiyyətini daşır, seçki məcəlləsi. Niyə? Çünki yuxarı hakimiyyət eşelonuna tutaq ki, kiminsə seçilməyi uyğun deyil. Qanuna görə bəlkə uyğundur həmin şəxsin seçilməsi, formal qanuna görə. Amma onların maraqlarına uyğun gəlmir. Uyğun gəlmədiyi üçün həmin norma tətbiq olunmur əslində. Tətbiq olmalı kimi tətbiq olunur. Onun üçün əfsuslar olsun ki, biz hüquqi dövləti qurana qədər bizdəki bütün normalar idarəçilik norması mahiyyətində olacaq. Çünki idarəçilik normasının yəni ünsürlərinin, elementlərinin birisi məqsədə uyğunluqdur. Məqsədə uyğunluq. Hüquq normalarında elə bir element yoxdur. Hüquq normaları hüquqa uyğun şəkildə olur və hüquqa uyğun şəkildə tətbiq olunur. İdarəçilik norması isə belə deyil. Onlar texniki olaraq məqsədə uyğun olduqda tətbiq olunurlar, məqsədə uyğun olmadıqda tətbiq olunmur. Bu danışdıqları bundan ibarətdir. Yəni məqsədə uyğunluq. Ha, məsələn, siz son Rövşən Əkbərovun həbsinə baxın. Elə onunla bağlı bir sualım olacaq. Bəli, bu adam yəni cinayət törətdiyinə dair ciddi şübhələr vardı, çox uzun bir müddət vardı, amma tətbiq edilmədi çünki həmin anda onu tətbiq etmək məqsədə uyğun sayılmadı. Nə vaxt ki Rövşən Əkbərovun cəzalandırılması məqsədə uyğun sayıldı, təbii ki, yəni o onun da səbəb olması böyük ehtimalla cəbhədəki onun yararsız belə deyim sizə davranışları, əməlləri olub ki, biz şimal cəbhəsindən ilerləyə bilmədik. Həmin anda hər halda o dözmək kəsası onunla bağlı olaraq doldu və dedilər ki, Rövşən Əkbərov hər halda artıq bundan sonra saxlamağa dəyməz, yəni onun dözmək dəyməz onun varlığında. İndi əvvəl nə qədər necə olub ordu sıralarında müəyyən maraqları hər halda bu təmin edirdi. Və onun xalq arasında deyimlə kitabı bağlandı. Fərrad bəy, elə siz özünüz keçid aldınız. Mən onunla ötən həftənin ən önəmli biraz da belə deyək, qalmaqallı hüquq hadisələrindən biriydi. Rövşən Əkbərovun haqqında Baş Prokurorluğun bir açıqlaması oldu ki, 2001-ci ildə bunun cinayət törətməsi ilə bağlı məlumatımız olub, yəni bu və ya digər şəkildə təsdiq olundu. Amma yanlışı şəkildə də buna işarə edildi ki, bu adam vəzifədə olduğuna görə biz buna toxunmamışıq. Bax, adam vəzifədədir, adama toxunmayıblar. Adam toxunmazlığı yoxdur, bilirsiniz. Toxunulmazlığı yoxdur. Deputat, deputat yo, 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 yoxdur, yoxdur. Toxunulmazlığı yoxdur. Yalnız və yalnız onun bir imtiyazları var vəzifəsinə görə, milli qəhrəman adına görə və hakimiyyətin 1995-ci ildə onun çiynində Heydər Əliyevin hakimiyyəti möhkəmlənib. Reallıq bundandır. Rövşən Cavadovla deməli qarşı-qarşıya gələn qüvvələrin başında Rövşən Əkbərov gəlib. İstərsə məhz yenə də siyasətə müraciət elədik, amma bu cinayətə cəlb olunmaması, yəni cəzaya cəlb olunmaması ilə bağlı ki, o orqanlar hərəkətsizlik həyata keçiriblər, onun bir hüquqi sanksiyası yoxdur mu? Cəza sistemi yoxdur mu həmin orqanlarla? Əslində bilirsiniz necə? Siz bir başa deyə bilərsiniz ki, Rövşən Əkbərovun məsuliyyəti cəlb etmə müddəti keçib. Bunu deyə bilərsiniz. Aha, bəli. Keçib, bəli. Orada 15 illik müddət var idi. Adam istintaqdan yayınmadığına görə, çünki bu istintaqı cəlb eləməyiblər. Amma, məsələn belə bir cəhəti də var. İddia edə bilərsiniz ki, istintaqdan yayınıb. Hansı istintaqdan? Bizimkindən yox, amma Ukraynada aparılan istintaqdan. Başa düşürsünüz. Yəni bu cinayət Bakıda Azərbaycan törədilmiş olsaydı, bir mənalı olaraq onu məsuliyyətə cəlb edə bilməzsiniz. Deyəcəkdiniz ki, istintaqdan yayınma halı faktı, yəni olmayıb, yəni çağırış üzrə gəlməmə məsələsi olmayıb, buna görə müddətin kəsilməsi və yaxud durması məsələsi meydana gəlməyib, məsuliyyətə cəlb edib müddəti qutarıb. Amma indi formal bir səbəb var, ən az Ukraynadakı, Ukrayna çünki bu adam böyük ehtimalla axtarışdır. Saydı yani böyle ihtimal dəqiqsə deyim yani axtarışa qoyublar bu adamı. Yani cəlb edilmə məsələsi olduğuna görə yani deyərsiniz ki problem yoxdur.
Ukrayna'ya yeni bir sipariş gelir. Yani talep gelir. Gönderebilirler yeniden. Çünkü oradaki istintaklar en az yayınır. Yani en az biri bunu bilirlikte. Ama mesela buradaki yani ülkede cinayet prosesual kanunu, bizim cinayet prosesual kanunu rejimimiz tetbik olunur. Aslında bakan. Lakin mesele iki başladı gördüğünüz gibi. Çok maraqlıdır. Elə bayaqları biz Rövşən Əkbərovun üstünə keçməzdən öncə mən istəyirdim bunu sizdən soruşam ki, bu əfv sərəncamından sonra bir müzakirə obyekti də amnistiya məsələsi oldu. Yəni əfv sərəncamı daha məhdud bir qrupu əhatə etdiyi halda amnistiya daha geniş, deməli cəza çəkmə müəssisələrində cəzasını çəkmiş olan məhbusları əhatə etdiyinə görə amnistiya tələb olunur, ictimai tələbdir sanki bu. Bu amnistiya ve əfvin verilmesi mexanizmleri arasında ne kimi fərqlər var ve bugün Azerbaycan'da amnistiyanın verilmemesi için hansı səbəblər var? Bunu eğer mümkünse, eğer Ben bu cevablandıra sualınıza dəqiq cevap verebilmeyeceğim. Tabii cevap vereceğim ama yani ben bilirsiniz. Tabii çerçeveli ki siz cevap vereyim. Yani beynəlxalq çerçeveli hüquqla cevap bağlı değil, daxili cinayet hüququyla bağlıdır, onu başa düşürüm. vereyim. Ama Mesela herhalde biz... buradaki bildiniz mi? Doğru qeyd etdiniz ki F fermanı, F sərəncamını konkret adlar çəkilərək çıxır. Bilirsiniz mi? Flankes, flankes, flankes. Ama orada F komissiyası. Yani prezidentin özü içi var, oturup kim bırakılsın, kim bırakılmasın. F komissiyası işləyir. Bu siyahını hazırlayıp ona gönderir. Onu imzalayır. Özü de tabii ki kiminse bırakılmasını özü şahsen isteyebilir ama nezir olsun ki prezident şahsen bu adamı çoxunu tanımır. F komissiyası buna karar verir. O belə meydana gelir. Milli Məclisin aktında ise orada ümumiyyətlə heç kimin adı çekilmir. Konkret cinayet kategoriyası gösterilir. Falan kategori cinayeti törətmişler ola bilər. Ancaq məhkum olmuşları aid eləyə bilər. Ne bileyim, istintakı gedən şəxsləri əhatə edə bilər. Yəni bu səlahiyyət Milli Məclisin əlindədir. O deyə bilər ki, ancaq məhkum edilmişlərə aid edə bilər. Deyə bilər ki, ancaq tutaq ki, istintaqı gedənləri də oraya əhatə edə bilər. Məsələn, xırda cinayətlərdə bunu edə bilər. Xuliqanlıqda yox, oğurluq cinayətlərində. Bu tamamilə isə deyim, Milli Məclisin müvafiq komissiyasının fəaliyyətindən asılıdır. Amma onlar da işləməlidirlər ki, ben məsələn, baxmalıdırlar ki, biz falan kateqoriya cinayətləri, ağırlaşdırıcı halları nəzərə ala bilərlər burada, ümumiləşdirici halları. Əhatə etsək neçə nəfər məsələn bundan faydalanacaq? Bununla bağlı hər halda Ədliyyə Nazirliyinin bir yerdə işləməlidir ki, bu sayda olan məhkum sayısı nə qədərdir bunu hesablasınlar. Yəni orada ciddi bir texniki də iş var. Texniki iş var ki, onlar bilsinlər ki, təxminən neçə nəfər əhatə edəcək bu. Milli Məclis bence müvafiq komissiyası əslində bunun yəni məqsədə uyğunluğunu da araşdırmalıdır. Çünki dediğim kimi, yəni cinayət kriminologiyanın özünün əfv ilə bağlı konkret yanaşmaları var. Yəni kimlərə şərtsiz tətbiqinin tərəfdarı deyil. Yəni kimi gəldi buraxaq getsin belə bir şey yoxdur cinayət kriminologiya elmində. Yəni araşdırmalıdır, baxmalıdır nə cür insanlar düşəcək bu amnistiya haqqında, kimlər bundan faydalanacaq ümumi olaraq, amma ümumidir, adlar çəkilmir. Cinayət kateqoriyaları göstərilir. Cinayət törədənlərin kateqoriyası, həmin kateqoriya kimləri ora salmağa qərar verilirsə, amnistiya haqqında onlara əhatə olunur və ondan kim ki faydalana bilirsə, onlar bundan faydalanacaqlar, cəzaları yazılacaq ya da onlar azadlığa bırakacaq. Dediğim gibi məhkumluqlar silinə bilər, yani şərti ceza verilənlərin yani cezası götürülə bilər, müxtəlif şeylərini de tuta bilərsiniz orada. Çok teşekkür ederim Ferhat Bey. Bizim arzumuz budur ki, Azerbaycan'da ümumiyyətlə haksız yere kimse məhbəsə düşmesin. Ama bu amnistiya ve deməli, qərarları ve sərəncamları da şüphesiz ki, dünya da beynəlxalq hüquqda da ve daxili hüquqlarda da kabul olmuş haldır. Ve biz de düşünürük ki, elə o, bizim izleyicilerimiz de yəqin bize destek verirler bu meselede ki, amnistiya aktının da ədalət prinsipləri əsasında, bərabərlik prinsipləri əsasında verilməsi çox önəmlidir. Əziz izləyicilər, proqramımızın... Ben bir mesele toxunum Buyurun, burada. buyurun. Bu işe kriminoloji aspektten bakanda siz içeride yatan insanı çıkartmakla problem bitmir. Bazen onu çıkartmamak daha yaxşı olabilir. Mesela el insan var ki cinayetkarlığa öyrəşib. Çıkardan kimi 3 gün sonra yeni cinayet törədir. Əsas mesela ət və yaxud amnistiyalar. Yaxud lap olmasın bunlar. Yani şərt, mesela müddətin 3'te 2'sini yatıp tutaq ki bırakılır. Onları yani inklüziv sistem onları inclusion yani çekme içine almalıdır həmin adamlar. Yani bu adamlar sosyallaşmalıdırlar. Mesela ama mesela işsizliğin indiki fonunda bunu eləmək biraz çətindir. Məşğulluq idarələrinin təmini təklif elədi 250-300 manatlıq işlərdə bu adamlar gedib işləyəcəkmi?
Ola bilsin təklifi olunur məsələn. Amma adamlar gedib işləməzlər. Ondan sonra bilirsiniz ki, bizdə islah əmək müəssisələrində məhkumların işləməsi asla, yəni çox işləmə olmur. Həm iş yoxdur, həm məhkumlar buna bəzən yaxşı baxmırlar. Amma bu şərtləri orada inkişaf elətdirmək lazımdır. Yəni məhkumlara müəyyən vərdişlə öyrətmək lazımdır. Onlar işə çıxandan sonra ən az sənətkarlığı öyrənsinlər. Çıxıb sənətkarlıqla məşğul ola bilsinlər. Siz bu məsələni həll eləmədən, yəni bu insan çıxandan sonra nə işlə məşğul olacaq, özünü necə dolandıracaq? Necə elə kateqoriya cinayətlər var ki, bu adam cinayətkar olmayacaq. Məsələn, qısqançlıq zəmində gedib kimisə öldürüb, adam yəni buraxacaqsınız vaxtından əvvəl, yəni gedib kimisə təkrar öldürmə ehtimalı var, amma çox yuxarı deyil. Amma dələduzluqla məşğul olanlardır, oğrulardır. Məsələn, narkotik maddələr satışı ilə məşğul olanlardır. Onların təkrar cinayətkar olmaq ehtimalı çox yüksəkdir. Necə? Deyirəm, həyat tərzinə çevirib onlar üçün. Bu artıq cinayət sayılmır onlar üçün. Yəni, bəli, siz bunları elə proqramlar düşünməlisiniz ki, onu cinayətdən yenə uzaq tutasınız. Çünki bu insanın təkrar gəlib cinayət törədib, kiməsə zərər vurması yenə arzu olunmaz bir haldır. Yəni, mən heç də onun üçün, yəni, kriminologiya dediyim kimi belə yanaşır. Yəni, heç də hər kəsi buraxmaq da lazım deyil. İslah olmuş şəxsləri buraxmaq lazımdır. Bir ikincisi, baxmaq lazımdır ki, adam çıxandan sonra nə işlə məşğul olacaq. Mən ona bu imkanları təmin edirəm. Əslində, məhbusların saxlanılması da sizə deyim, dövlət üçün xərcdir. Yəni, büdcəyə bir yükdür o sizə deyim, az da yük deyil. O məbləği mən bilim, yadımdan çıxmırdı. Amma yəni, bunları göz nəzərə almaq lazımdır. Mənim bildiyim qədər hər məhbus üçün gündə 19 manat nəzərdə tutulub. Hələ bir şey olmalıdır, deyəsən. Hə, o qədərdir. Əziz izləyicilər, proqramımızın qonağı Kanal 3 efirində beynəlxalq hüquq doktoru Fərad Mehdiyevdir. Fərad bəylə biz bugün hüquq haqqında danışdıq, amma Fərad bəy təkcə hüquq ixtisası ilə kifayətlənən birisi deyil. Xüsusilə mən 44 günlük savaş dönəmində Fərad bəyin və digər dostlarımızın simasında elə o əşkərlə bərabər cəbhədə hər zaman zəy vururduq, siz Qarabağdaydınız. Mən istəyərdim həm bir hüquqşünas kimi, həm bir ictimai fəal kimi, həm bir vətəndaş kimi, həm bir vətən oğlu kimi təbii bugün Qarabağda baş verənləri necə dəyərləndirirsiniz? Mən bir neçə gün öncə o jurnalistlər Qarabağa gedib dönəndən sonra sizin bir statusu oxudum. Məlum oldu ki, hətta dekabrda siz jurnalistlərdən çox qabaq Alman jurnalistləri, Die Volt'un səhv eləmirəmsə jurnalistlərini, iki jurnalistini Qarabağa Ağdama aparmışsınız. Və ondan da artıq 3 ay keçib. Bax, bu müddətdə necə dəyərləndirməniz necədir? Biz hüquqi müstəvidə Qarabağın durumu necədir? Real Qarabağ hansı şəraitdədir? Orada axı sütməramlı ad altında ruslar yerləşiblər. Bizim suverenli hüquqlarımız da tapdanır orada. Mən istəyərdim Fərad Mehdiyev bu barədə açıqlama verir. Bilirsiniz, mən bu məsələdə çox təvazökar açıqlama verəcəm. Bir də sadə. Bizim funksiyamız nədir? Yəni sizin, mənim, yaxud kanalın üçün, yaxud digər kanalların. Məsələn, biz Qarabağ haqqında danışanda. Və yaxud, məsələn, yardım fəaliyyəti ilə bağlı adım çəkdiniz. Düşünürəm ki, təbii, hər insan bunu özünə aid eləməyə bilər. Siz ola bilsin ki, düşünürsünüz ki, mənim bir missiyam var Azərbaycanda, vətəndaş cəmiyyətində və yaxud ictimai həyatda. Bu missiyada nə ola bilər? Yəni, faydalı ola bilmək. Yəni, mən hansı faydamı toxundura bilərəm? Məndə də imkan oldu o Alman qəzet, yəni jurnalistləri götürmək. Bu arada biri çəkirdi, kameraman idi. O birisi yazan birisi idi. O qaydandan sonra 3 dənə ayrı-ayrı məqalə yazdı. Birincisi dağıdılmış Qarabağla bağlı. Sonra Azərbaycandakı etnik azlıqlarla bağlı yazdı. Hətta mən kösağ olsun bir xanım kömək eləmişdi. Bir erməni tapdım Bakıda. O ermənindən intervyu götürdü. Yəni, çünki təbii ki, yəni, erməniləri biz sülh prosesinə qata biləcəyik mi Dağlıq Qarabağda? Çünki biz deyək ki, bizim vətəndaşımız olub. Bir rusiyalı etnik rusla danışdı, bir yahudilərlə danışdı, yahudi icmalına bağlı, yəni yaxşı sayıla biləcək məqalələr verdi. İndi qədər jurnalistlərimiz ora gedirlər, onların da görə biləcəyi bir iş təbii ki var. Yəni onlar ola bilsin ki, dağılmış, amma məncə onlardan gözlənilən biraz fərqlidir. Bizim bəzi jurnalistlərimizin xarici media yazmaq imkanları var. Məsələn, Əl Cəzirə yazanlar var adların çəkmələrində. Aralarında ekspertlər var. Yenə xaricilərlə görüşürlər. İndi onlar gəlib görüblər, nəsə bir iş gələ ortaya qoysunlar. Arzu olunan budur. Rus dilində, ingilis dilində hansı xaricili bilirlərsə artıq. Ümid edirəm, şəkillər çəkiblər, evlər göstərəcəklər orada və yaxud istəyə bilərlər, onlara verə bilərlər. Amma biri var ki, hadisəni gözünüzlə görəndən sonra bunun haqqında cəsarətlə yaza bilirsiniz.
Yəni bir vaxtda şəkilləri, xəbərləri başqa yerdən götürəsiniz. O çox etibarlı bir yazı olmaz. İndi həmin insanların belə bir imkanları var. Ümid edirəm yazacaqlar, nəsə edəcəklər. Amma ümumiyyətlə bizim sizinlə tutaq ki, Dağlı Qarabağda olan hadisələri şərh etməyimiz hər halda nəyə oxşur? Yəni vətəndaş cəmiyyəti bu işə baxışı nədir? Sonra xalqımızı qayğılandıran məsələ varsa, biz ya bunların qayğılarını rahatlatdırmalı ki, yox çox qayğılanmayın və yaxud demək ki, yox qayğımız haqlıdır. Biraz daha da çox qayğılanaq. Düşünürəm ki, Qarabağ məsələsində cəmiyyətin bütün təbəqələri siyasi dividend qazanmağı düşünmürlər. Siyasi, özlərini siyasi dividend. Çünki siyasi dividendi biz ölkə daxilində istifadə edirik öz lehimizə və rəqiblərimizin əleyhinə. Amma Qarabağ məsələsi biraz yəni bizim daxili məsələmiz olduğu qədər bir də xarici məsələdir. Yəni xarici məsələ deyəndə bir müharibə məsələsidir. Müharibə bir çox dövlətlər qatılırlar dolayı və yaxud birbaşa şəklində. Və biz işin o cəhətini fikirləşərək Qarabağ məsələsi ilə bağlı öz qayğılarımızı, öz şərhlərimizi, öz təkliflərimizi verməliyik, belə düşünürəm. İndi sülhməramlı məsələsində birisi necə? Mənim ictimai fəalsızdır, mən biraz da elm adamıyam. Yəni, mən öz fikirlərimdə elmi yanaşmanı üstün götürürəm. Sizin şərhləriniz və təhlilləriniz doğru olması üçün sizin əlimizdə kifayət qədər fakt olmalıdır. Kifayət qədər fakt olanda məntiqimizi düzgün tətbiq edərək, tutaq ki, deduktiv metodla siz düzgün qənaətə gələ bilərsiniz. Amma bizim əlimizdə o bütün o faktlar yoxdur. Yəni, hökumətin bildiyini biz hamısını bilmirik. Xüsusilə Rus sülhməramlılar məsələsində. Yəni, bir müharibənin diplomatik danışıqlar mərhələsi olur ki, o mərhələnin böyük bir hissəsi gizlidir. Gizlidir. Və elə insanlar var ki, onların cable dedikləri məlumat mənbələri var. Onlar alıb ona görə şərh verirlər. Mənim o cür məlumat mənbələrim yoxdur, mən açıq deyim. Yəni, diplomatik görüşlər sırasında ictimaiyyətin bilmədiyi şeyləri mən də bilmirəm. Yəni, hamı nə qədərsə mən o qədər bilirəm. Ona görə sülhməramlılarla bağlı təbii ki, müxtəlif fikirlər var. Rusiyada bəzi insanlar durub deyib ki, Rusiya sülhməramlılar getmək üçün bura gəlməyiblər. Belə fikir deyənlər də var. Bəziləri deyirlər ki, yox, orada Rus sülhməramlı qalmaqlar Rusiya üçün ayrıca bir xərcdir, əlavə baş ağrısıdır filan. Mənim qənaətim budur ki, böyük dövlətlər, mənim qənaətim deyil əslində, bu bir praktikadır. Böyük dövlətlər öz prioritetlərini qısa müddətdə dəyişmirlər. Məsələn, 200-300 il eyni prioritetləri saxlayırlar. Bu onların zaten böyük dövlət olmasını şərtləndirən amillərdir. Rusiyanın müəyyən bir Qafqaz siyasəti var. Yəni Rusiyanın Qarabağda nə edəcəyini Rusiyanın Qafqaz siyasətini nəzərə alaraq qiymətləndirmək lazımdır. Rusiya heç vaxt bu regiondan heç yana getməyəcək. Yəni bu Rusiya özü dağılana qədər. Rusiyanın dağılmağı da çox yaxında da olmayacaq. Onu başa düşmək lazımdır. Rusiya Qafqaz siyasətinə uyğun addımlar burada atmağa davam edəcəkdir. Və siz də gördünüz ki, məsələn, Paşinyanın məğlub olmasında, Ermənistanın məğlub olmasa daha doğrusu, Ermənistanın Rusiyadan üst çevirməsinin ona baha başa gəldiyini görə bilirsiniz bu məsələdə. Onun üçün sülhməramların ölkədən çıxarılması ilə bağlı, biz hər şey, yəni hökumətin əlində deyil, hər şey deyil. Amma nəsə eləyə bilər, əgər bizim qayğımız sülhməramların çıxarılmasıdırsa, əgər qayğımız olursa. Mən bir məsələdə böyük ehtimalla, yəni haqlı olduğumu düşünürəm ki, yəni Azərbaycan hökuməti də Qarabağ məsələsində bizim maraqlarımızı mümkün olduğu qədər təmin etmək istəyir. Yəni məndən də daha çox bəlkə, sizdən də daha çox. İstəyir ki, bütün Qarabağ hamısı yurisdiksiyamız altına qayıtsın və burada sülhməramlılıq olmasın. Amma o işin bir yanı, işin o birisi yanıdır ki, siyasət bilirsiniz mümkün olanı etmək bacarığıdır. Mümkün olanı etmək bacarığıdır. Yəni vaxtın keçməsi Qarabağ məsələsində bizdə belə bir yanaşma var ki, yəni müharibə eləmək lazım deyildi. Biraz da gözləmək lazımdır. Nə vaxt ki sülhməramlısız bu işi həll edə bilək. Yəni elə gözləmək vaxt olmur. Bilirsiniz, sizin əlinizə bir imkan keçə bilər. 30 ildə və 40 ildə bir. Amma görürsünüz ki, arada Google xəritələrində oraların adı dəyişdirilir, erməni adları gəlir. Yəni baxırsan ki, Google beynəlxalq aləmdə artıq ora Azərbaycan torpağı kimi tanınmır. Yə, vaxtın keçməsi heç də həmişə sizin xeyrinizə olmur. Bəzi zaman keçir əleyhinizədir. Bəzən fürsət tapıb onu eləmək lazımdır. Yəni bu bizə 7 rayonumuzun qaytarmasını təmin etdi ən azından. Rus sülhməramının gəlməsinin bahasına olsa belə. Mən istisna eləmirəm ki, daha əvvəldən bunun belə nəticələnəcəyi artıq məlum idi hökumət. Çünki biz oranı alacağıq, amma sülhməramsız gələcək. Yəni bunun bədəli budur. Bədəli budur, yəni bunun bədəli budursa budur bədəli. Mən bu məsələdə qənaətim budur ki, yaxşı oldu. Yəni yaxşı oldu ki, Rus sülhməramlı gəlsə belə
biz o torpaqları geri ala bildik. Yəni, yuridik sahamıza geri qatdıq o torpaqları. Aydındır, Vaxtın, aydındır. Məsələn, qeyd edin, bizim xeyrimizdə deyildi, deyildi vaxtın keçməsi. O qətnamələr icra olmadan qalacaqdı. Deyik, Kaşmirin vəziyyətinə baxın, görün neçə ildir keçib Pakistanla Hindistan arasında bir müsbətdir, bir pəncərə də görmüşsünüz. Niyə? Çünki Hindistan nüvə dövlətidir. Pakistan da nüvə dövlətidir. Və nüvə dövlətləri arasında bu problemin həll olması ehtimalı çox aşağıdır. Çünki balaca bir yeri qoparmaq üçün dövlətlər bir-birini dağıda bilərlər. Onun üçün bu hər iki dövləti düzdür. Azərbaycan və Ermənistan nüvə dövlətləri deyil. Amma bizim yanımızda Rusiya kimi bir dövlət var. O başqa kimi başqa məsələsi. Və yaxud çox güclü erməni lobisi var. Avropada var, Amerikada var. O da bir balastır. Sizin əleyhinizə olan bir balastır. Mən deyirəm ki, biz hal-hazırda gözləyək. Amma bir məsələ daha var. Yəni, hər şey çox yaxşıdır deməyə də bilərsiniz. Niyə? Hökumətin özünə hərəkət edə bilməsi üçün, hərəkət edə bilməsi üçün, məsələn, Rusiya ilə danışıqlarda, bəzən ictimai rəy də lazım ola bilər. Məsələn, bir ictimai rəy lazım ola bilər ki, ictimai rəy burada sülh məramlarının çıxmasını istəsin. Doğru, doğru. Hökumət bundan istifadə edə bilər. Çıxartmaq üçün deyil, Rusiya ilə bazarlıq aparmaq üçün bundan istifadə edə bilər. Ona görə ola bilsin ki, belə bir ictimai rəyin olmasından da bir fayda var, fayda var. Və ondan da hökumət danışıqlarda istifadə etməlidir. Düzgün bir Amma şey. Hökumət də gərək bunu istəyə. Yəni o ictimai rəyi istəyə ki, onun yaranmasına da belə deyək, yox, bilir, loyal yanaşsın. Cəmiyyətdə ziyalılar var. Cəmiyyətdə ziyalılar var. Onlar təbii ki, gözləməyəcəklər ki, və yaxud ekspertlər var. Onlar gözləmir kimsə bunlara zəng eləsin desin ki, bunu eləyin. Belə bir ictimai rəy formalaşın. Əgər onlar məsuliyyəti üstündən götürərək bunun faydalı olacağını düşünürlərsə, belə bir ictimai rəy formalaşmağa cəhd edə bilərlər. Amma bu işə biraz məsuliyyətli yanaşmalar lazımdır. Fərad Bey, o ziyalılardan biri də sizsiniz. Baxın, qalib ordu, qalib millət, qalib dövlət. Yəni, müharibəni udmağın, savaşı udmağın önəmli düsturlarından biri də millət, dövlət və ordu bütünlüyünü yaratmaqdır. Biz o 44 günlük savaşda gördük də onu, elə deyilmi? Məsələn, hüquq doktoru Fərad Mehdiyev yardım toplayıb aparırdı ora və günlərlə gedib orada yaşayırdı. Biz də bir jurnalist kimi orada idik və s. və s. Mən nəyi demək istəyirəm? Bir bütünlük var idi. Niyə hakimiyyət o bütünlüyü qorumaq istəmədi və yaxud da maraqlı olmadı? Yəni, yanvar ayındakı bağlaşmaları göz önünə gətirək. Yanvar ayının 4-də dizeli bağlaşdırdı, 31-də suyu bağlaşdırdı və bugün də bayram axşamındayıq, biraz da bu insanların problemlərindən bir ziyalı kimi sizdən eşitmək istəyirəm. Niyə hakimiyyət istəmədi o bütünlük təmin olunsun? Niyə maraqlı olmadı bunda? Sizcə? Şəxsən mən özüm hakimiyyətdən korrupsiyalı mübarizəni gözləyirəm. Və düşünürəm ki, bu gözləntim yeri var. Mən təbii ki, hər hakimiyyətin özünü qoruma instinkti daşıdığını başa düşürəm. Özünü qoruma instinkti daşıdığını başa düşürəm. Mən hakimiyyətdən elə bir siyasi açılım gözləmirəm ki, bu onun varlığı üçün təhlükə yaratsın. Başa düşürəm ki, onun da özünü qoruma instinkti var, bu başa düşünəndir. Amma məsələ korrupsiya ilə bağlı məsələdə bu onun özünü qoruma instinktinə aid məsələ olmadığını düşünürəm. Yəni, Azərbaycan hökumətində hal-hazırda korrupsiya ilə bağlı addımlar ata bilər, ilərləyiş əldə edə bilər. Hə, niyə korrupsiya ilə bağlı? Çünki sizin əvvəl soruşduğunuz suallar düşünürəm ki, birbaşa korrupsiyaya aid məsələlərdir. Məsələn, su pulunun artması. Və mən inanıram ki, Azərsu düzgün idarə edilmir. Orada israfçılıq olduğu kimi, inanıram orada yeyinti də vardır. Və bilirsiniz ki, o villanı falan göstərdilər, Türkiyəndə olan villanı. Və mən onun qanunsuz tikildiyini, yəni yeyinti hesabına tikildiyinə çox qəti bir inancım var. Uzun müddətdir deyirəm ki, bax, sizdən də efirdə də demişdim ki, bu dövlət qulluqçularının, vəzifəli şəxslərin gəlir və xərclərinin, hamısının, əmlakının bəyan edilməsinə ehtiyac var. Ehtiyac var, bəli, deklarasiya qəbul edilməlidir. Yəni, biz çalışmalıyıq ki, məsələ, siz baxın, belə bir tənqid iləri sürürsünüz, mən nə deyim sizə müstəqil şərhçi olaraq, yəni, deyirəm ki, bəli, qiymətlərin artışı var və bu qiymətin artışı daxili siyasətdə bir minusdur. Və onun o minusa da bəraat gətirə bilmirəm. Mən desək, hökumət desək ki, Fərad Mehdi, bizim müdafiə ilə baxıyor, bir yol tapa bilsən bizim müdafiə etməyə. Yəni, müdafiə etmək üçün belə şeylər deyə bilərəm ki, müharibə olub, müharibənin xərci olub, təbii ki, başa düşürük, xərclər artıb, Qarabağın dirçəltməyə ehtiyacı var, o da bir xərcdir, onu da başa düşürük. Amma və lakin, kontrargument olaraq mənə deyərlər ki, bəs bu publik sektorda olan israfı, xərcmərciliyi niyə yaddan çıxardırsınız? Məsələn, ən son məsələ Mərkəzi Bankın binasının
tikilməsidir. Bu ümumiyyətlə xaricdə bir çox inflasiya reytingi aşağı olduğu ölkələrdə baxırsan, çox köhnə binalar var onların, mərkəzi bankların. Nə ihtiyac var mərkəzi banka binasını tikməyə? Yəni bu qədər pulu böyük ihtimalla orada başqa şeylər var, Elə amma çox Azərsu əmin üçün də olmadım. yeni bina tikilməsi elə o kontekstdə Ha, değerlendirə bilər. niyə yani? Niyə bu? Bu niyə lazımdır da? Ondan sonra baxın, məlumat azadlığı ölkədə təmin olmayıb. Yəni var qanun var məlumat azadlığı haqqında. Amma siz bir sorğu göndərin, baxın, informasiya əldə olması haqqında qanuna əsasən. Baxın, siz sorğunuza cavab verirlər. Siz de bu məlumatı almadığınız üçün artık korrupsiyanı çok dəqiq qiymətləndirə bilmirsiniz. Açıq hökumət platformuna Azərbaycan niyə çıxdı? Mesela o da ayrı suallardır. Yani bundan biz ancaq xeyir götürəcəkdir. Yani biz publik sektorun Vergilər Nazirliyi burada özünü öldürür ki, vergi yığımını artırsın. Başa düşüləndir. Təbii ki, dövlət büdcə gəlirini artırmaq lazımdır. Nə gözəl orada dövlət satın almaları hissəsi var. Publik xərclər hissəsi var. Orada israfçılıqla xərcüməcli, talamanı azaldın. Bu da sizə büdcə gəliri olacaq. Niyə bu addımlar atılmır? Yəni dedim ki, mənim o gözləntilərim hal-hazırda korrupsiya bağlı mübarizədədir. Bilirsiniz ki, bu mübarizən getdiyib gedildiyi deyilir ki, mübarizə başlayıb gedir. Məncə mübarizə çox selektivdir. Mən bunun Ha. çox inandırıcı hal olduğunu düşünmürəm. Belə onu sual verəcəyik. Yəni Nə qədər səmimi hakimiyyət bu məsələdə? bunun belə olması üçün müəyyən addımlar atılmalıdır ki, bu inandırıcı olsun. Qeyd etdiyim kimi bu qanuni dəyişiklik. Yəni Nazirlər Kabineti o gəlir və əmlak bəyannamə deklarasiyasının formasını hazırlamalıdır. Neçə ildir hazır? Bir onu bir hazırlasın. İstəyirsə dəfələrlə deyirəm, müraciət eləsin, mən onları hazırlayıb verim, pul falan da istəmirəm o qarşılığında. Yəni, versinə qoyun sadəcə vəzifəli şəxslər deyil, həm də büdcə təşkilatında işləyən, çünki elə bizdə şəxslər var ki, vəzifəli şəxs dövlət quruluşu sayılmır. Vəzifəli şəxs sayılmır, büdcə təşkilatında işləyir, oradan pul alır. O da yəni yeyintiyə əli bu qolu bata bilir. Onların yaxın qohumlarının deklarasiyası tələb olmalıdır. Bu doğru sonra dövlət satın almaları sektoruna şəffaflıq gətirilməlidir. Tender qaydaları suni intellekt tərəfindən həll edilməlidir. Bu mən həmişə dediyim və deməyə davam edəcəyim mövzudur. Bu məsələdə bizdə bir sıçrayış olmalıdır. Olacağını təbii ki ümid edirik hələ də, amma daha olmadığını da qeyd edirəm. Daha olmadığını qeyd edirəm. Olsa dərhal deyəcəm ki olub. Bravo, çox gözəl. Təbii ki. Prognozunuz nədir Fərhad Bey? Sona yaxınlaşırıq verilişimizdə. Aha. Olmağı üçün hər hansı bir o işığı görürsünüz? Işıq həmişə var. Həmişə var. Bu məsələ haqqında hələ ki danışa bilirik. Biz danışırıq, məsələnin aktuallığı haqqında danışırıq, yada salırıq, edirik. Biz de ümidimiz odur ki bunlar olsun. Mən bunu nəyə görə deyirəm, hörmətli Fərhad Bey? Biz sizinlə əvvəlki verilişlərimizdə bəzi qurumlarda, xüsusilə məsələn Dövlət Gömrük Komitəsində baş verənlər haqqında bir həyəcan siqnalı çalmışdıq. Artıq son həftələrdə bu həyəcan siqnalı biraz da total xarakter daşıyıb, kütləvi hal alıb ki, insanlar artıq aksiyalar keçirirlər, Gömrük Komitəsinin qarşısında açıq fikirlərini ifadə edirlər. Yəni, korrupsiyanın səviyyəsi, öz başınalığın səviyyəsi, soyğunçuluğun səviyyəsi o həddə gəldi çatdı ki, biz hələ yanvar ayında, dekabr ayında bu məsələ ilə bağlı sizinlə müzakirə elədik. Mart ayında artıq məsələ daha da kritik vəziyyətə gəldi çatdı. Deməli, hakimiyyət bu məsələlərdə səmimi deyil. Korrupsiya ilə mübarizə adı altında siz demişkən selektiv yanaşır. Ürəyi istədikləri adamları, xüsusilə də keçmişdə vəzifədə olanları zərərsizləşdirir. Ona görə mən bu sualı sizə verdim. Bütün hallarda mən düşünürəm ki, bugün çox dəyərli bir söhbətimiz oldu hörmətli Fərhad Bey ilə. Fərhad Bey, sonda yenə söz sizindir. Əgər yarımçıq kalmış fikriniz varsa yekunlaşdıraq verilişimizi. Buyurun. Mən həm sizin verilişdən başqa verilişlə çıxış eləyəndə bir məsələni qeyd eləmək istəyirəm ki, çıxışçıların dedikləri hər şey həmişə həqiqət deyil. Mənim dediyim sözlərdə də səhv ola bilər, amma əlimdə olduğu faktlar qədər danışmağa çalışıram. Məsələsini gömrüklə bağlı dediniz. Mən son vaxtda gömrük olanlarla bağlı heç bir şərh verməməyə çalışıram. Çünki özümün müstəqil bir tədqiqatım yoxdur, araşdırmam yoxdur, şikayətçilərdən gələn faktlarım əlimdə yoxdur. Ola bilsin ki, bununla bağlı başqalarında daha çox məlumat var və onlar daha dolğun şərh verirlər. Kesinlikle. Amma mən bir də məsələn bir gözləntim oldu ki, biz Ümumdünya Ticarət Təşkilatına qoşulaq. Məsələn, ÜTT-yə belə qısaca qoşulsaq, gömrükdəki müəyyən problemlər həll edilməlidir. Çünki Ümumdünya Ticarət Təşkilatına qoşulanda qoşulmaq istəyən ölkə daha əvvəl iki tərəfli müqavilələrlə və yaxud ölkə daxilində qanunvericilik dəyişdirməkdə gömrük rejimini yumuşatmalı olur. Ümid edirik ki, belə bir yumuşatmalı olar.
Və biz də indi birisini deyəcəm. Bu gömrük tənzimləmələrin rəsmi bəhanəsindən danışacağam mən. O da proteksionist siyasətin aparılmasıdır. Ölkə daxili siz istehsalatınızı qorumaq üçün müəyyən bir gömrük xərcləri qoyursunuz ki, insanlar ölkə daxilində istehsal etsinlər bunu. Xaricdən gətirməsinlər, sizin sərmayeniz xaricə getməsin, valyutanız xaricə getməsin. Amma elə məsəl, elə şeylərə bizdə gömrük vergisi tətbiq olunur ki, yəni olma, ölkə daxilində bunun istehsalatı yoxdur. Yəni yoxdur, heç səmərəli deyil, müəyyən müvafiq dotansiyalar yoxdur. Onun üçün heç də demək mümkün deyil ki, bizdə olan gömrük xərcləri, prosedurları proteksionist siyasətlə özünü əsaslandıra bilsin. Yəni elə çox şey var ki, heç proteksionist siyasətlə siz bunları əsaslandıra bilmirsiniz. Hə desəniz ki, gömrük yığımı büdcə üçündür, büdcənin artı, yəni büdcə gəlirini artırmaq üçündür. Mən düşünürəm ki, büdcə gəlirini iş yerlərini yaratmaqla ödəməni artırmaqla, ümumiyyətlə, yəni onu prioritet qoymaq lazımdır ki, insanlar tutaq ki, yəni daha çox iş yerləri açsınlar. İş yerləri açılsa, hökumətin də ciddi şəkildə bir yükü azalmış olacaq əslində. Yəni, bıraxsın bu öhdəliyi özəl sektorun üstünə. Onun üçün ticarəti sərbəstləşdirmək lazımdır. Gömrük rejiminin yumuşadılması başqa adı var. Ticarətin sərbəstləşməsi, sərbəstləşmə. Free trade sözü oradan gəlir. Sərbəst ticarət. Sərbəst ticarət hər bir halda sizin gömrük rejimi yumuşadılmasını tələb edir. Onun proteksionist elə bir ki, tərəfi də var, mütləq olur. Siz məsələn Avropa İttifaqına hər şey istədiyiniz qədər apara bilmirsiniz. Avropa İttifaqı dövlətləri öz aralarında bunu çox sərbəst edirlər öz aralarında. Amma Avropa İttifaqı nəsə aparanda onun kvotalar var, kvota uyğun davranmalısınız, onun gömrük vergiləri var. Onları Avropa Komissiyasının saytında görə bilirsiniz internetdən gəlib bu arada. Amma onlarda belə o proteksionizm dərəcəsi, yəni Azərbaycan gömrük rejimindən çox da aşağıdır. Yəni Avropa İttifaqından mən danışıram. Bizdə o kifayət qədər sərtdir gömrük rejimləri. Sərtdir. Təbii MDB daxilində biraz yumuşaqlıq var gömrük rejimi. Məsələn, siz xaricdən MDB ölkəsi olmayan yerdən isə gətirəndə həm ADS, yəni MDS ödəyir, yəni ƏDV ödəyirsiniz, həm də gəlir vergisini ödəyirsiniz. MDB məkanına gələndə bu o qədər yüksək olmur, daha aşağıdır. Düşünürəm ki, bu sərbəst ticarətin sərhədlərini biraz genişləndirmək lazımdır. İnsanlar bu ticarətə daha rahatça girişə bilsinlər deyə. Amma investisiya siyasəti hökumətin varsa, onun da düşünürəm yolları indiki kimi deyil. İndi investisiya fondu yaradıblar, bilirsiniz. Görə hansı addımlar atacaq? Yəni, investisiya mühitini artıracaq mı? Səhmdar cəmiyyətinin təşkil olmalarını yəni həvəsləndirəcək mi? Bunlar hamısı olacaq, yoxsa yox, ondan sonra. Amma bunu ən yaxşı iqtisadçılardan soruşun. Yəni, bunu mən çox yaxşı bilmirəm. Şübhəsiz, şübhəsiz, bəli. Yəni, bu məsələləri iqtisadçılardan yaxşı bilmirəm. Çox təşəkkür edirəm. Hələ bildiyiniz qədər mən düşünürəm ki, bizi bilgiləndirdiniz. Çox təşəkkür edirəm. Əslində, bizim bu söhbətlərimizin məzmusu bundan ibarətdir ki, cəmiyyət gərginləşir. Cəmiyyət, bax, bu günlərdə miting təyin olundu, anonim bir miting təyin olundu, amma cəmiyyət anonim bir mitingi belə dəstəkləməyə qalxdı. Yəni, halbuki normal cəmiyyətlərdə anonim mitingə niyə insanlar dəstək versin? Çünki cəmiyyətdə sosial problemlər, iqtisadi problemlər o qədər günü gündən artır ki, artıq insanlar bütün o, necə deyərlər, hər bir vasitədən istifadə edib öz sözlərini deməyi, öz etirazlarını bildirməyə qalxırlar. Bu da yaxın perspektivdə təəssüflər olsun ki, sosial partlayışlara gətirib çıxara bilər. Bu da dövlətçiliyimiz üçün, millətimiz üçün nəsə yaxşı vəd etmir. Əlbəttə bunu görməyə borclu olan hakimiyyətdir, başda prezident olmaqla digər qurumlardır ki, buna cəmiyyətin buna doğru getməsinə imkan verməlidirlər. Mən düşünürəm ki, bugünkü söhbətimizin elə mövzusu istər Qarabağla bağlı, istər siyasi məhbuslar, ümumiyyətlə məhbuslarla bağlı və eyni zamanda siyasi məhbuslarla bağlı, istərsə də ölkədə korrupsiya ilə bağlı olan söhbətimizin əsas məzmununda bu mesajı cəmiyyətə vermək oldu. Çox təşəkkürlər Fərad bəy. Canlı yayımızın sonuna gəlib çatdıq. Sizə təşəkkür edirik. Bir daha sizin Noruz bayramınızı, yeni gün bayramınızı bir daha təkrar edirəm. Adı nə olursa olsun, mübarək olsun sizə, ailənizə, özünüzə ruzi bərəkət gətirən bir bahar olsun, yaz olsun. Çox təşəkkür edirəm. Siz sağ olun. Əziz izləyicilər, proqramımızın qonağı beynəlxalq hüquq üzrə mütəxəssis, tanınmış ictimai xadim Fərad Mehdiyevidir. Biz yayımızın sonuna gəlib çatdıq. Mən düşünürəm ki, bugün çox dəyərli bir bilim adamının, eyni zamanda ictimai xadimin düşüncələrini sizinlə bölüşə bildik. Sağ olun, sağlıqla qalın. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun. Bayramınız mübarək olsun.